Birləşmiş Ştatlar prezidenti Joe Biden 1915-ci il hadisələrinin il dönümü ilə əlaqədar çıxışında 20-ci əsrin əvvəllərində Osmanlıda baş verənləri soyqırım adlandırıb. Bu əlbəttə ki, uzun illər Birləşmiş Ştatlarda kök salan erməni lobbisinin təsirinin nəticəsidir. Hazırda Amerika administrasiyası və konqresində erməni lobbisinin təsirində və maliyyə asıllığında olan çoxlu sayda rəsmi şəxs var. Məz tarixin saxtalaşdırılması və siyasi məqsədlər üçün istifadə olunması da bunun nəticəsində mümkün olub. Azərbaycan da fəaliyyət göstərən siyasi partiyalar Birləşmiş Ştatlar prezidentinin qondarma Erməni soyqırımı məsələsi ilə bağlı mövqeyini pisləyib və bunu bəşəriyyətin dayanıqlı sülhpərvər inkişafına təhdid adlandırır. Qonağımız bəyanatı imzalayan partiyalardan biri Vətəndaş Həmrəyliyi partiyasının sədri Sabir Rüstəmxanlıdır. Hoş gəlmisiniz Sabir müəllim. Təşəkkür edirəm. Sabir müəllim, əvvəla bəyanatdan danışaq. Ümumiyyətlə təşəbbüs kimdən gəldi və bəyanatı neçə siyasi partiya imzalayıb? Ə, təşəbbüs Milli Məclisin üzv olan siyasi partiyalardan gəldi və sonra ə, digər siyasi partiyalarda imzaladı. İmzalama prosesi gedirdi. Neçəsi imzalayıb? Hələ son ə, son, ə, son ə, belə sayı deyə bilmərəm. Amma bilirəm ki, Azərbaycanında bunu imzalamayan partiya qalmaz. Yəni bu bu, bu cəhtdən mövqelər məncə üst-üstə düşür. Məsələ burasındadır ki, Azərbaycan siyasi partiyalarını rahat eləyən əsas məsələ odur ki, 20-ci əsrin 90-cı illərində Azərbaycanda dünyanın gözünün qabağında bir soyqırım baş verib Xocalıda və 1 milyon insan hələ də öz yerinə, yurduna qayıda bilmir. Amerika bir iki ştatı deyək ki, çıxılmaq şərti ilə onlar hətta belə dildə Xocalı soyqırımını qəbul etsələr də amma Amerika Minsk qrupunun nümayəndəsi kimi Azərbaycanın bu ə, deməli fəciəsinə illər uzun 30 ildir göz yumur və Ermənistanın işğalçı demir Ermənistanın Azərbaycan torpaqlarına çıxmasına təsir eləmir. Amma bizdən birə tarixin özündə qalmış 15-ci ildə Güyər Ermənlərin Anadolu'da soyqırma məruz qaldığını dilə gətirir. Bu nitlə gətirən 76 yaşlı və güman eləyirəm ki, tarixdən o qədər də başı çıxmayan bir ə, Amerika prezidentidir. Eee, artıq məsələn, düşüncəsi də, ə, yaddaşı da pozulmaqda olan, normal yeriyə bilməyən, pilləkənləri qalxa bilməyən, falan, nə birdən-birə durub ə, ə, 100 ə, deyək ki, hardasa 10 il bundan əvvəl biraz da ə, yəni biraz az qalıc 110 olsun, 115. Hə. 15 deyəcək 107 il. Bundan əvvəl olmuş bir hadisəyə qiymət vermək istirir. Hələ də mən düşünürəm ki, Bayden Amerikanın ən təcrübəli, ən səlisləri, ən ağıllı prezidentlər prezidentidir deyəcək. Buna qədər Amerikadan çoxlu prezidentlər gəlib gediblər, amma heç biri bu soyqırımı deməyib. Çünki onların yanında çox ağıllı məsləhətçiləri var idi. Onlar Erməni təziqlərinə baxmayaraq tarixi öyrənirdilər. Mən bir neçə prezidentin yardımçısının prezidentə hesabatları haqqında məlumatım var ki, son anda onlar prezidentlərə bildiriblər ki, belə bir soyqırım olmayıb. Bu tarixdə belə bir hadisə yoxdur. Bu sadəcə bir köçdür. Köçün səbəbləri də dünya əbəldir. Əvvəla Türkiyədə varbə vaxtı türk öz vətəndaşı olduğu ölkəyə xəyanət elədiklərinə görə bunlar daha ə, içəri bölgələrə ə, köçürülüblər. O vaxt ə, Anadolu'da cəmi 1 milyondan biraz artıq erməni vardı. Bu necə oldu? İndi 1 milyon yarım ermənin öldü, soyqurma məruz qaldığından danışılır. Mən o vaxt yazmışdım 85-ci, 86-cı illərdə Hətta mən yazmışdım ki, Qərbdə 30-ci illərdə deyirlər 300 min erməni soyqırğına məruz qalıb. 40-50-ci illərdə bu oldu 50 500 min, sonra qalxdı 1 milyon və onda mən yazmışdım ki, bir vaxt gələcək ermənlər deyəcəklər, biz 2 milyon, 2 milyon yarım ə, ermənini erməni soyqırğına məruz qalıb. İndi doğrudan da bu rəqəm ildən-ildən artır və mən elə o vaxt yazmışdım ki, bu Qərbə millət deyermərlər, yerin altında qəbrdə də də artıb çoxalırlar. Yəni getdikcə rəqəmlər artır, şişirdilir. Bunun özü göstərir ki Ki, bu saxta bir məlumatdır. Və bununla da əlavə ümumiyyətlə o vaxt ə, yəni bütün dünya araşdırıcılarının fikirlərinə görə ə, o, o vaxt ə, Anadolu'da öldürülən, qətllə yetirilən rus silahı ilə silahlanmış ermənlərin deməli öldürdüyü ermənləri, türkləri say köçürülən ermənlərin sayından 2 qat artıq olub. Bəlkə milyon yarım və ya 2 milyon orada türk öldürülüb. Onların toplu məzarları var. Açılışında iştirak eləmişəm Avstriyalı mütəxəssisləri, İtalyan mütəxəssisləri. Quyular ki, bir quyudan 80 heç güllə dəyməyib. 80 insanı töküblər, amma üstünə bir dənə camış ə, öldürüb atıblar, üstünə diri-diri orada məhfeliblər. Yandırılan deyək ki, məscidlərdə, sonra ə, müxtəlif toplu məzarlar. Amma bir dənə Erməni toplu məzarı görsən göstərsinlər. Yəni 1 milyon yarım soyqırımına məruz qalıbsa, bunu hardasa, bunu göyə orbitə çıxarmayıblar, onu okeanlara tökməyiblər. Bu hardasa dəftəldə olmalıdı, yoxdur bu. Deməli bu əslində həqiqəti axtar həqiqət axtarışı deyil və əslində ə, tarix boyu Avropanın Osmanlıya təsir göstərib Osmanlıya daimi xəyanətçi siyasətdə siyasətlərdə yanaşıblar. Bu gün də dünyanın Osmanlının varisi olan Türkiyəyə təsir göstərmək mexanizmidir. Əslində bu həqiqətin ortaya çıxarılması, ədalətin ortaya çıxarılması deyil. Bu Erməniyə canmaq da deyil, hətta bu sadəcə olaraq Türkiyəyə təsir göstərmək və Türkiyənin inkişafını inkişafına mane olmaqdır. Bu Amerikanın ə, Türkiyə ilə NATO-dakı əməkdaşlığına, strateji müttəfiqliyinə, illər uzununa deyilən dildə dilə gətirilən yaxınlığına bu bölgədə deyək ki Türkiyənin oynadığı sür deməli Ə, sülhün vəhkəmləməsinə xidmətinə falan hamsına hamsının üstündən xətt çəkmək istəyirdilər. Və bunun Türkiyəciyə heç bir ziyanı dəyməyəcək mənim düşüncəmə görə. İndi illər uzun adamlar hər il bu aprelin 23-ü gələndə düşünürdülər. Görək ə, Amerikanın prezidenti nə deyəcək. Amerika prezidenti Allah deyil, Amerikanın prezidenti dünya, Amerikanın prezidentinin dilinə bağlı deyil. Ondan sonra, yəni o dili hər şey çevrildi, dünyanın rəngi dəyişir elə deyil ki. Amma əslində, deyək ki, biz ya, bu şeydən, bu psixoloji sıxıntıdan qurtarmaq lazımdır. Göy, nə deyirlər də, sizinlə Avropa deyib, Avropa ölkələri qəbul edib, ondan sonra dünyanın bir çox ölkələri qəbul edib. Nə dəyişilib? Sonda bir, sonda bir bu məsələnin niyə deyək ki, çözümünü axtarsalar bir sənədə hüquqi əsasə gedib çıxmalıydılar. O hüquqi əsas yoxdur. O sənəd də yoxdur. Onda bu dildə yalnız siyasət naminə Ermənnilər xoşuna gəlsin deyə Biden orada Ermənlərə mətiyyə deyir. Onu niyə bir həqiqət naminə Azərbaycanlıların, özlərinin, Amerikanın Türkiyəni belə çəmbərə terrorçularla çəmbər almaq siyasətinin bir, bir elementini dilə gətirmirlər, amma bunu deyək ki, olub keçmiş və heç mifət çevrilmiş bir olaydan, bir hadisədən belə siyasət düzəltmək istəyirlər. Mən bir şey də deyim ki, əgər doğrudan dünya həqiqət axtarmaq istəyirsə və soyqırımlan danışırlarsa, onda soyqırımı elleyən ən böyük ölkələr, bu soyqırımı Türkiyə Türkiyənin başına bir qahanc eləmək və Türkiyəni bu yolla belə göz çölğəli eləmək istəyən ölkələrdir. Amerika ən böyük soyqırım törətmiş ölkədir. Amerika, e, dəyək ki, Avropadan köçənlər Amerika gədənə qədər orada hindular yaşayırdılar. Yedi qızıl dərilər yaşayırdılar. Əgər onlara soyqırım ya, ya, yapılmasaydı, indi onların sayı 400 milyon olmalı idi. Bunu hesablayıblar. Hani o 400 milyon hindu yerdi. E, Fransa e, Eljazarda 1 milyon dəyək ki, Eljazarın ömrünə son qoyub və soyqırım törədib və bütün Afrika ə, fransız müstəmləcələrində. Sonra, eee, İngiltərə, Av, Avstraliya gedəndə mən getmişəm Avstraliyanı gezmişəm. Avstraliyanın aborogenləri yerliləri vardı. O qitədən olan hamısını sürgün elədilər adaya, adalara. Üstündən 130 il keçəndən sonra onlar qırılandan sonra dedilər ki, kim istəsə qayıda bilər. Adları qalib özləri yoxdur. Sonra hansını tindirirsən, hansını qaldırırsan, belədir. Türk heç vaxt heç bir qarşı, dinə qarşı, heç bir dilə qarşı, heç bir etniy deyi ki, azlığa qarşı, milli azlığa qarşı soyqırım e, yapmayib, həmişə oğları e, mühafizə edib, ermənlərə sadiq millət, millət sadiq millət dedilər, ermənlər vəzifə başında idilər, ermənlər Türkiyədə Osmanlı imperatorluğunda ən yaxşı yerlərdə çalışırdılar. Nə istəyirlər? Amma eyni zamanda xəyanət eləyir. Və təsəvvür edin ki, ermənlər bizim Azərbaycan İran İran dövləti ki min illə türklar tərəfindən idarə olunub elə həmin o qaraqoyunlar ağqoyunlar nə bilim səfəvilər dövründən başlayaraq Həmçinin şey, bu dövlətin içindən xarici Avropa ölkələrinə ə, deməli casusluq eləyiblər. Osmanlı imperatorluğunun sirrlərini Rus səfirliyinə, bu Rusiyanın yazığı, ə, yəni Rus alimlərinin yazığı kitablarda var. Rus səfirliyinə və Avropa səfirliklərinə ötrən satan ermənilər olub. Buların bütün ruhu, mövcud varlığı xəyanətə bağlıdır və ə, bütün dövlətlərin də xəyanət. Sabo Amerika parçalananda ora da xəyanət eləyəcəklər. Ona görə də bu cür ə, deməli olmayan bir hadisəni bu gün siyasi gündəmə gətirmək bir ə, böyük bir dövlətin, özlə demokratiyadan danışan bir dövlətin başçısına yaraşmaz. Ə, Sabir mərum Türk rəsmiləri Baydenin çıxışını populyizm adlandırıblar və ə, cavab tədbirlərinin görüləcəyini bildiriblər. Bu cavab tədbirləri nə ola bilər? Ə. Türkçe cavab tədbirləri həmişə şey deyib də. Türkən cavab tədbirləri odur ki, bütün tarixi bəclələr ortadadır. Onlarla kitab yazılıb, yüzlərlə kitab yazılıb. Oradakı hadisələr hamısı çıxarılıb gün ışığında və dünyanın gözünün qabağındadır. Kim maraqlandırır, onu oxuya bilər. Amma təbii ki, erməni kapitalu və erməni mafiyası, erməni terrorçu qrupları Ondan sonra bir baxın bu hadisələrlə bağlı həqiqəti ortaya çıxara biləcək neçə ə, alimi bunlar terror eləyiblər. Yəni bu türkən əlində böyük imkanlar və öz imkanlarını imkanlarından istifadə etməliydi. Əslində Amerikanın bu hərəkəti təkcə Türkiyəyə qarşı deyil, həm də Azərbaycanı hörmət istəyir. Hə. Həm də bütün türk dünyasına hörmət istəyir. Avrasiyanın sahibi olan bir xalq, bir millət bu gün hər tərəfdən bucurl yalanla, terrordən sıxışdırıla bilməz. Ekspertlərin əksəriyyəti düşündürdük ki, Sabir müəllim Baydan Erməni soyqırımını tanımaqla ə, Ermənilərə pisliyə bəsində. Yəni ə, Türkiyə ilə Ermənistanın sərhədlərinin açılması məsələsi sual altına düşür. Əg bilirsiz, Ermənistanın təəlifində yeni bir dövr başlayır, başlana bilər. Qaraqabğda işğal olmuş torpaqlardan onların qovulması ilə çıxarılması ilə indi kiçik bir hissə qalıb orada rus sülh mərmurlarının nəzarəti altında. Bu gün Ermənistan üçün yeni bir ıı, şərait yaranır. Zəngəzur dəhlizinin açılması ilə Azərbaycan bu nəqliyyat Ermənistan, Deyək ki, Gürcüstan, Azərbaycan, Türkiyə, İran arasındakı nəqliyyat dəhlizlərinin bərpası ilə Ermənistana yeni bir nəfəs gəlir. Azərbaycanla e, e, iqtisadi deyək ki, əlaqələr bərpa olunar. Ermənistan e, kifayət qədər, deməli, bizə bəlli bir yerdir bizm Azərbaycanlıların jurtları var. Hə, gedib gəlsə bu Ermənistanın iqtisadiyatını rühsəldə bilər sonra Qarağaqdakı ermənlərin bizim köklü etnik ermənlərin də həyatın normallaşa bilər qaydasında, yəni iddiasız bizim vətəndaşımız kimi yaşaya bilərlər. Üstəlik Tür ə, Türkiyə ilə Ermənistanın səfərlərinin açılması, Ermənistanı yenə deyirəm, Avropaya açılması demək olar. Ermənistan Türkiyə qarşı iddialarından əl çəkmək əvəzinə Ermənistan bəlkə də özü bu barədə ə, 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 yəni geridə dayanır, amma dünyanın ona xidmət göstərən xristian ölkələri düşür qabağa Ermənistan Türkiyə iddialarından, yəni Türkiyənin səfət torpaq bütünlüyünü tanıyır, səhədlərini tanıyır, Sovqr müddiadas iddiasından ayr çəkir, 6 vilayətə deyək ki, iddialıdır ermən bütün dünya ermənilərini bu gün ora səpsən o torpaqları deyək ki məskunlaşdıra bilməz. Hansı iddiası başa düşmürəm. Yəni bu, heç, heç vaxt dövlətləri olmayıb. Bu gün belə Ermənistan nə qədər Rusiya 2 əsrdə çalışır, ora orada elə bir normal dövlət yarada bilmir. Bir oyuncaq var orada. Dövlət yoxdur, dövlət düşüncəsi də yoxdur. Çünki bunlar heç vaxt dövlət idiğulmayıb. Ona görə də ə, Ermənistan bu iddialardan əl çəksə, əslində ə, çox ə, böyük bir şans qazanar. Azərbaycanla, Türkiyə ilə dostluq şəraitində iqtisadiyyatını möhkəmləndirər, Ermənistanı yenidən qurar. Ermənistan bir turist ölkəsi kimi, bir deyək ki, bütün dünyanın ortasında bir-bir gözəl bir oazis kimi, vahiya kimi gözəl yaşaya bilər. Amma bunlar bu imkanı bunun əlindən alır. Daimi Ermənistanı iddialı Ondan sonra hamıya ə, qarşı belə bir qərəzli, qərəzli, ondan sonra dünyanın qabağında göz yaşı tökən. Ya, Dünyə nə eləməlidir səni? Bu başa düşmürəm. Ermən, Ermən nə istəyir axı? Soydurulmalımı? Yəni sən köçürülmüsən oradan. Köçürülmüsən öz cinayətlərinə görə, günahlarına görə. Daha gözəl yerlərə köçürülmüsən. Əgər o ordakı ermənilər ölüb bitibsə, onda bu gün Fransa da, Amerikada, dünyanın müxtəlif ölkələrində, Arjantinada bu qədər ermənilər hardan peyda oldular? Göbələk kimi yerdən çıxdılar. Yəni bu bunlar bu həqiqəti dərk edib oturub sakitcə həyatlarını yaşamalıdılar. Sabir müəllim bilirik ki, Joe Biden həm də 1993-cü ildə Azərbaycanla qarşı 907-ci düzəlişin məlliflərindən biridir. Ümumiyyətlə bax bu soyqırımı e, aktını qəbul edənlərdən sonra, tırnaq arası soyqırımı qəbul edənlərdən sonra e, Ağ Evlə Azərbaycan münasibətlərində nə dəyişiklik yola bilər. Ağevin Azərbaycanla münasibətləri, yəni e, e, dildə normaldı juya. Biz e, Amerikanın bu yaxın ölkələrdə apardığı deyək ki, həmişə hərbi müttəfiqliyimiz olub, Azərbaycan üzərindən onların müəyyən əməliyyatları həyata keçirilib, nəqliyyat dəhlizləri və sair Azərbaycanla bağlıdır. Məncumun eləmirəm, Amerika, yəni indiyə kimi Amerika bizim bu Qarabağ savaşında neytral mövqe tutdu əslində amma bundan sonra o mövqeyin ya yaxşılığa ya pisliyə doğru dəyişəcəyini mən düşünmürəm. O belə bu şəkildə orta soyuqluqda davam eləyəcək. Sabir müəllim, Birləşmiş Ştatlar prezidenti Joe Baydanın dırnaq arası soyqırımı tanımasından bir gün əvvəl Birləşmiş Ştatlar prezidenti ilə ə, Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğan arasında telefon danışığı olmuşdu və bu danışığın da belə deyək, ə, bu Baydanın fikrindən döndürə bilmədi bu danışıqda. Ümumiyyətlə soyqırım haqqının qəbulundan sonra Ərdoğanı mövqeyini necə qiymətləndirirsiniz? Bilirsinizsə Ərdoğanın bu məsellərə münasibəti həmişə məni elə gəlir ki, bir tutx xarakterinin göstəricisidir. Həmişə bu məsələləri məddi ilə kaşılır ki, yəni siz ə, istədiyiniz yalanı deyə bilərsiniz, amma Türkiyədə öz mövqeyindən dönən deyil. Ə, Türkiyə həmişə deyib, Erdoğan hər, hər zaman deyib, Avropa ölkələrinə ə, o vaxt Fransa ə, Fransa ilə bağlı o konfliktlər olanda fransızlar Ə, hətta soyqırım olmayıb deyənlərə, yəni nə, nə qədər saxtakar biz ölkə olasan ki, insan hüquqlarını bu qədər saymıyasan. Mən deyək ki, getmişəm Fransaya, orada burda çıxışlarımda dey deyirəm ki, soyqırım olmayıb. Deməli buna qarşı da bunlar iddia irəli sürmək istəyirlər. Yəni onu onları suçlamaq, günahlandırmaq istəyirlər. O zamandan bəri, yəni dəfələrlə Mərdovanın bu məsələlərə münasibətini dinləmişik. Bu böyük bir dövlət Türkiyə bu bölgəndən ən böyük dövlətidir. Böyük tarixənləri olan dövlətidir. Və ə, Avropanı yetişdirmiş, Avropaya bir çox bədəni, də, insani dəyərləri öyrətmiş bir ə, xalqın dövlətidir. Ona görə də Erdoğan ə, bu məsələlərdə məncə baş ucadır çünki belə bir soyqurum olmayıb, istənilən vaxtda, istənilən səviyyədə, istənilən hüquq müstəvisində, istənilən, deyək ki, beynəlxalq komissiyaların tələblərinə uyğun qurulan bir şeydə basada o, o türk ös həqiqətini sübut edə bilər. Təşəkkür edirəm Sabir mənim. Çox sağ ol qonağımız Milli Məclisin üzvü Vətəndaş Həmrəyliyi partiyasının sədri Sabir Rüstəmxanlı idi. Biz Birləşmiş Ştatlar prezidenti Joe Biden-ın 1915-ci il hadisələrini soyqırım adlandırmasını və bunun gözlənən nəticələrini müzakirə edirdik. Görüşəndik.